Müsahibim Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlidir. Ölkədəki mövcud durum sosial-siyasi gərginliyə yol aça bilərmi? Hökumətin apardığı siyasət vəziyyəti müsbət məcraya yönəldə biləcəkmi? Çox təəssüf ki, ölkədə sosial-iqtisadi böhran günü-gündən dərinləşir. Hökumət heç bir adekvat addım atmır. Hökumətin attığı addımların heç biri hədəfinə yetişə bilmir və faktiki olaraq hökumət böhranın qarşısında acizdir. Və bu baxımdan əlbəttə ki, bu sosial böhran siyasi böhrana da keçəcək. Əslində, indiyə qədər keçərdi, əgər Azərbaycan cəmiyyətində qorxu güclü olmasaydı. Bugün qorxu güclü olduğuna görə hələlik o siyasi narazılıqlar ifadə olunmur. Amma Azərbaycan hökuməti öz legitimliyini hər gün itirir. Mən yazılarımın birində yazmışdım ki, manatla birlikdə Azərbaycan hakimiyyəti də devalvasiyaya məruz qalır. Çünki Azərbaycan xalqı görür ki, onun hökuməti nə qədər acizdir və yalnız öz maraqlarını düşünür. Xalqı bu böhrandan çıxarmaqdan ötürü heç bir təsirli tədbir görmür. Bu durumdan çıxmaq üçün Azərbaycan Xalq Cəbhəsi Partiyasının proqramı varmı? Təklifləriniz nədir? Mən dekabr ayının sonlarında yazdım, həm sosial şəbəkələrdə, həm mətbuatda xalqa da elan elədim. Hakimiyyətə də təqdim olundu mənim təkliflərim. 10 təklifdən ibarət idi mənim təkliflərimin mahiyyəti. Qısaca deyə bilərəm ki, söhbət bir mənalı şəkildə və inzibati yolla korrupsiyanı durdurmaqdan gedirdi, inhisarı durdurmaqdan gedirdi, dövlət monopoliyasında olan şirkətlərin mal və məhsullarına qiymətin dayandırılmasından, artmamasından gedirdi, sosial məşəqqətli təbəqələrə yardımların edilməsindən söhbət gedirdi, yerli istehsalın stimullaşdırılmasından, sahibkarlığın dəstəklənməsindən, kənd təsərrüfatının üstün prioritet qaydada inkişafından, ölkənin yerli və xarici sərmayələr üçün açılmasından və nəhayət ölkədə çox ciddi siyasi islahatların başlamağından gedirdi söhbət. Əgər bu təkliflər kompleks şəkildə həyata keçirilərsə, əlbəttə ki, böhrandan çıxmaq olar. Hətta bu yaranmış vəziyyəti ölkənin yeni, mütərəqqi iqtisadiyyatının qurulması üçün istifadə eləmək olar. Ölkədə təhlükəli, böhranlı vəziyyət yaranarsa, sizin addımlarınız necə ola bilər? Bizim əsas məqsədimiz ondan ibarətdir ki, Azərbaycan xalqı bu böhran şəraitində mütəşəkkil, təşkil olunmuş qaydada hərəkət eləsin, ölkədə heç bir xaosa imkan yaradılmasın, yaranan siyasi böhran qeyri-qanuni müstəviyə keçməsin və bundan ötürü həm Xalq Cəbhəsi Partiyası, həm Milli Şura əlindən gələn eləyəcək ki, ölkədə yaranmış vəziyyətə yönəlmiş etirazlar istisnasız olaraq dinc mübarizə çərçivəsində həyata keçirilsin. Son dövrlər ictimai fikrin, o cümlədən sosial şəbəkələrdəki fikirlərin, iqtidarın və müxalifətin xeyrinə dəyişdiyini necə xarakteriz edərdiniz? Çox sürətlə dəyişib ictimai fikir. Sosial şəbəkələr yeri gəlmişkən bugün Azərbaycan cəmiyyətinin aynasıdır. Çünki real həyat yoxdur Azərbaycanda. Real həyat demək olar ki, Azərbaycan böyük bir həbsxanaya çevrilib. Ona görə insanların fikir azadlığı yoxdur. Amma sosial şəbəkələrdə milyonlarla insan fikrini ifadə edir və Azərbaycan hökumətinin siyasətindən hədsiz narazılıq var. Azərbaycan müxalifətinin təkliflərinə böyük maraq var və insanlar böyük bir dəyişikliyə köklənirlər. Hal-hazırda bunu deyə bilərəm. Əslində gərək hökumət də belə məqamlarda sosial şəbəkələri monitoring eləsin. Amma ona indi də monitoring eləyirlər. Amma nədən ötürü? Çox sərt tənqidi yazan adamları şərləsinlər, böhtan onları həbs eləsinlər, uzaqlaşdırsınlar. Amma bu monitoring ona yönəlməlidir ki, xalq nə düşünür? O cümlədən bu hökumət haqqında nə düşünür? Xalq necə ot püskürür ki, ilin günün bu vaxtında da hökumət hər şey eləyir ki, korrupsiyonerlər, oliqarxlar daha çox qazansın. Amma xalqın, sadə insanların taleyini düşünən yoxdur və xalq bundan çox hiddətlidir. Azərbaycan hökumətinin bundan xəbəri olmalıdır. Bu günlərdə əminiz oğlu İnqilab Kərimova qarşı cinayət işi başlanıbdır. Bu nədən qaynaqlanır? Deməli, formal əsas kimi İnqilabın belə bir bəyanatı əsas götürülüb ki, sosial şəbəkədə yazdığı bir deməli şərh əsas götürülüb. O şərhi İnqilab bəy o məqsədlə yazıb ki, Qənimət bəyin məlumatıdır bu ki, Avropada yaşayan azərbaycanlılara qarşı vaxtilə Rusiya hakimiyyətinin Litvinenkoya qarşı istifadə elədiyi terrordan istifadə olunacaq. İnqilab bəy də belə bir hadisə olacağı təqdirdə zorakılığa zorakılıqla cavab verəcəyini ifadə eləyib. Mən yenə də onu səhv sayıram, qınıyıram onun bu açıqlamasını. Amma bunu açıq demək lazımdır ki, Azərbaycan hökumətdə su istifadə eləyib onun bu səhvindən əslində. Çünki İnqilab bəyin beli sındırılanda 2005-ci ildə meydanda, yer gəlmişən elə siz də belə bir demək, xəsarət almışsınız.
Azərbaycan hökuməti hara baxırdı? Oğlunu maşınla vuranda Azərbaycan hökuməti hara baxırdı? Nəhayət, o bəyanatın özünə niyə münasibət bildirilmir ki, Litvinenko'nun başına gələn, indi Azərbaycan diasporasının nümayəndələrinin də başına gələcək bəyanatının haqqında niyə cinayət işi qaldırılmır və araşdırma getmir ki, hansı xüsusi xidmət orqanları Azərbaycan diasporasının təzyiq altında saxlayır? Ümumiyyətlə, sosial şəbəkələrdə belə açıqlamalar, yersiz açıqlamalar olur və bir qayda olaraq, Respublika prokurorluğu olaraq göz yumur, yeganə olaraq gözlərini açıblar deməli İnqilab bəyə qarşı olan bu hadisədə. İndiki durumda hökumətə və ictimaiyyətə sözünüz varmı? Bəli, məsuliyyətlərini hiss eləmirlər. Mən hiss edirəm ki, mənim müşahidəmə görə Azərbaycan hökuməti ölkədə nə baş verdiyini anlamır. Söhbət yalnız neftin qiymətinin düşməsi nəticəsində kəskinləşmiş sosial böhrandan getmir. Ölkədə iqtisadi sistemin iflasından söhbət gedir. Ölkədə siyasi sistemin iflasından söhbət gedir. Olduqca köklü və dərin islahatlar olmadan bu vəziyyətdən çıxış yoxdur. Və bu islahatların önü açılmasa, xalq üçün də, özləri üçün də çox pis sonluq hazırlayırlar. Ona görə də mən Azərbaycan hökumətini məsuliyyətli olmağa çağırıram. Məsuliyyətlərini dərk etməlidirlər, dərin, hərtərəfli islahatların önünü gecikmədən açmalıdırlar.